Günü gündən inkişaf eləyən Məhəmmədli qəsəbəsindən hər kəsi salamlayıram. Yeni satışa çıxmış kupçalı 4 otaqlı balkonlu evdən sizləri tanış etməyə gəlmişəm. Super ərazidə yerləşir, dostlar. Əsas yola, marşrut xəttinə, əsas yoldan, marketlərdən məsafəsi hardasa 40-45 metr məsafəliyində yerləşir. 3 sot, 3 sot torpaq sahəsində inşa olunub. Ayaq yolu da həyət üçün nəzərdə qeyd olunub. Mərkəzi kanalizasiyası da var. Qoşadaş tikilib, yerdən 10 daş. Yerdən 10 daş kürsülüdür. Fundamentin betonu, üstünün kəməri mövcuddur. Daxil olaq evə. Sizləri evdən lap yaxından, ətraflı tanış edim. İlk öncədən də qiymətini də elə qeyd etmək istəyirəm. Kimin büdcəsinə uyğundursa, videomu sonacan izləsinlər. Hər büdcəyə uyğun da satışda evlərimiz var. Hər zövqə, hər istəyə, hər büdcəyə uyğun satışda evlərimiz var. Amma gördüyünüz bu səliqəli kvadratı, həyət bazası, əsas yola yaxın olan ev, kvadratı, yəni geniş olan ev 128 min manatdan çıxır satışa. Real alıcıya da qiymətdə endirim də olacaq. Təbii ki, biz vasitəçiyik. Vasitəçi olaraq biz də köməklik edəcəyik ki, qiymətdə yaxşı endirim olsun. Mətbəxdən balkona çıxışı var. Daxil oluruq evə. Solda evin qonaq otağıdır, koridor sistemindən sola daxil olanda qonaq otağıdır, sağda mətbəxdir. 3 yataq otağı var. Bu biri. Bu gördüyünüz ikinci yataq otağı və üçüncü yataq otağı. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Fikir ciddiliyi varsa, mənimlə əlaqə saxlayın. Evin sanitar qovşağı. Videonu izlədiyiniz üçün çox sağ olun, salamat olun.